İngiltərə Dövlət Hava Yolları British Airways Hava Yolları Birliyi ilə müqavilə imzalayaraq 36 min işçiyə ödənişli məzuniyyət verib. Bu müddətdə səlahiyyətli işçilər maaşlarının 80%-ni almağa davam edəcəklər. Bundan əlavə İngiltərənin ən böyük hava yollarından biri olan British Airways koronavirusun yayılması səbəbindən uçuşlarının çoxunu dayandırıb. Uçuşlar dayandırıldıqdan sonra aviaşirkət 45 min işçisindən 36 minini pullu məzuniyyətə göndərib. Qeyd edək ki, ödənişli məzuniyyətdə olan 36 min işçinin əmək haqqı Britaniya hökumətinin koronavirusun dayandırılması planı ilə əhatə olunacaq.